Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve tevella salihin. Ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Ve sallallahu aleyhi ve sellem salaten ve selamen daimeyn mutelazimeyn ile yevmiddin. Allahümme enfa'ni bima allamtana ve allimna ma yenfa'ni ve zidni ilme. Dedik ki, İxlas surəsi, hə? Orada əsasən nə var idi? Soruşduq. Allahın sifətləri. Orada dedik ki, 3 əsasən məsələ var ki, o orada cəm olur. Hansılar idi? Allahın sifəti, birinci tövfikdən. Birinci nədən xəbər verir? Allahdan, bəli. Nə idi? Qul huvallahu əhədi, Allah təşkil. Sonra? Kamilliyindən. Məxluqlarından, sağ ol. 2. Üçüncü nə idi? Allahın gözəl sifətlərindən, Kamilliyin, Allahın kamilliyi, kamilliyindən. Allah sifətlərin kamilliyindən. Üçüncü də ki, əhkamlardan. Demək, nə oldu birinci? Ey daşlar, divarlar! Onlardan mı soruşaq? Dedim axı, 3 dənə əsas orada cəmav hansılardır? Birinci nədən xəbər verir? Allahdan. Xəbəru anilləh. Allahdan xəbər. 2. Xəbəru əl və yaxud da an məxluqat. Yaratdıqlarından. 3-cü isə nədir? Əhkamlardan. Bəli, demək, artıq 3də biri dedikdə Quranın hədəf olunan, yəni qəsd olunan qayə nədir? Odur. Sonra İbn Teymiyyə rahiməhullah gətirir ki, وَمَا وَصَفَ بِهِ نَفْسَهُ فِي أَعْظَمِ آيَةٍ فِي كِتَابِ اللّٰهِ حَيْثُ يَقُولُ Allah Subhanahu və Teala eyni zamanda özünü vəsf etdiyi ayələrdən də var ki, ayət-i kürsidir. Ayət-i kursi. Allahu la ilahe illə huvel hayyul qayyum. Allah, nədir Allah? Daim diri olan, idarə edən. Allah, Əl-Həy. qaydasını keçdik. Allah, mə'luh, yəni mə'bud, ibadət olunan. Unutmayın da bunu. Hər dəfə təkrarlanır, yenə də nədir? Bu sizin tövhiddir. Bu sizi, bizi, hər birimizi qəbr azabından, Allah qorusun, cəhənnəm ateşindən bizi qurtaran bir şeydir. Səndən soruşuram, mən Rabbuk, Rəbbin kimdir? Sən gör nəyi bilmirsən? Və bunları bilmək lazımdır. Bu dəfələrlə keçirilir tövhiddə burada. Bunu yadda saxlayın. Qeyd eləyin özünüzdə. Allah, ləfz-ü cəlalə, Allah Subhanahu və Teala'nın nədir? İsmidir. Yalnız Allah Subhanahu və Teala'ya nədir? O isim xas olaraq olmalıdır. Başqasına olmaz. Önündən olmalıdır. Kesin səslə dedik. Abdullah olmalı. Abdu olmalı. Abdullah. Və həmçinin Allah sözü, yəni mə'luh, ilahlanmış, yəni ilah, yəni mə'bud, ibadət olunandır. Aydın oldu mu? Allah, yəni hansı ki, Allahın ismidir və ibadət olunan mənasındadır. Əl-Həy, daimi nədir? Diri. Ölü olmayan, heç vaxt. Daimi, diri. Əl-Qayyum, yaratdıqlarını idarə edən, qayyumluq edən, onların işlərini yoluna qoyan. Əhsən. Lə təəxuzuhu sinətun və lə nəum. Ona nə? Nə də? Mürcü. Var mürcü, var yatmaq. Mürcü yatmaqdan yüngüldür. Yəni bu ona dalat edir ki, Rəbbin heç vaxt yorulmaz. İnsan az da olsa yorulanda neyini? Mürcülüyür. Yəni bu sifət ona mümkün deyil. Bu nədir? Naqis sifətlərdəndir. Ləhu mə fis-səmavati və mə fil-ard. Yerdə göydə nə varsa hamısı ona məxsusdur. Əslən ləhu xəbər müqəddəmdir. Yəni xəbərin önə keçməsidir. Qrammatikada. Yəni burada nə adlanır? Cümlətül hasr və ya cümlətül qasr. Ən doğru cümlə. Əslən necədir? Əslən belədir. Sadəcə qrammatikada mə fis-səmavati və mə fil-ard ləhu. Biz keçirik ki, qrammatikada xəbər harada gəlir? Axırda gəlir. Müftədə xəbər. Əl-qaməru cəmilun. Ay gözəldir. Ayın gözəlliyini hardan xəbər verildi? Cəmil xəbər verildi. Demək, ay nədir? Müftədə. Cəmil nədir? Xəbər.
Demək mübtədə xəbər. Mübtədə də ibtədə, ilk başlanan deməkdir. Səməvat vəl ard ləhu. Yerlər və göylər ona məxsusdur. Ona məxsusdur nədir? Xəbərdir. Amma əslində nə gəlir? Ona məxsusdur yer və göylər. Yəni yalnız. Bilirsən bu nə deməkdir? Olduğuna görə xəbərdir də. Ümumiyyətlə xəbər müqəddəmdir. Hərf cər də ola bilər, cümlətin inşaatı hər şey ola bilər. Məsələ ondan getmir. Məsələ nədən gedir? Niyə qabağa keçdi? Yalnız ona məxsus. Niyə mənə qabağa keçdi? Qabağa keçməyində hədəf demək hasırdır. Bundan başqasına məxsus ola bilməz. Çatdı? Allahdan başqasına məxsus ola bilməz. Və ona görə buna cümlətil has ən doğru cümlədir. La ilahe illallah. Və mə xalaqtul cinnə vəl insə illə liya'budun. Bu cümlələr hamısı hasırdır. Qrammatikada hasır və ya qasırdır. Bu cür nədir? Adlan. Bu da ərəb dilinin bəlağatıdır. Yəni üstün bir qayda. Yəni bu ona dəlalət edir ki, müşriklər Rəbbinin qabağına söz qoya bilmədi. Yəni biri dedi yeri o birisi yaradıb, biri dedi suyu Zevis yaradıb. Hər bir şeydə bir şeyə inandılar. Yarhamqa. Amma bu gəldikdə, bu məsələ gəldikdə artıq nəyə dəlalət elədi? Rəbbindən başqa bunun qabağına müşriklər heç nə qoymadı. Və ona görə İbn Teymiyyə rahimehullah gətirir ki, Allahı vəsf etdiyimiz ayələrdən də biri ayət-i kürsi. Bunu belə gətirmədi. Məyəm Allah Subhanahu və Taaləni vəsf edən başqa ayələr yoxdur? Var. Amma bu nədir? Xas insanı titrədəndir. Ayət-i kürsi dəhşətdir. Ayət-i kürsi böyükdür. Quranın ən nədir? Əzəmətli ayələrindən biridir. Yəni, belə götürəndə Bəqara 282 daha uzundur. Hansı deyinlə, borçdan və s. ondan bəhs olunur. Yəni bundan bəhs olunur şahidlərdən və s. Lakin məsələ nədən gedir? Əzəmətliyindən, təsirindən. Sən bir gecə oxu 40 gün o evə sehir ola bilməz. İxlasla oxu, sehir ola bilməz. Hətta gəlifdir, yəni onun səhlini vallah alim sadəcə tarix olaraq gəlifdir ki, dövrlərin birində güclü müharibə olur. Müsəlmanlar tamamilə neyniyir? Uduzmağa doğru gedir. Artıq dağı aşdıqda, belə bir cəhdir, cəhəndə doğrusu Allah bilir, dağı aşdıqda artıq fəth eləyirlər kəndi, kafirlər. Biri ayət-i kürsini oxuyub, üfürür, dağ firkələnir. Sirkələrindən hamısı məhv olur. Yəni fikir versən, yəni belə şeylər olubdur. Döyüş anında məsələn bəziləri gətirir ki, məsələn Kürdi var, Səlib yürüyüşünün qarşısını alan kim idi? Tarixçi. Səlahəddin Eyyubi. Gecə namaz qılır. Niyə bunu gətirir? Bu ayət-i kürsiyə dəhşətli şeylər var. İsraildən də gələnlər var. Sadəcə nədir? Fayda olaraq deyirəm. Ola bilər səhliyində problem ola bilsin. Sadəcə tarixdən fayda olaraq. Gecə məşəllikdə durur, gecə namazı qılır. Səlahəddin Eyyubi gecə namazı qılır. Gecə namazı qılanda yəni bu ayələrdən onlar çox istifadə edirlər. Təsir edici. Sağa salam verəndə görür bir dənə şir durur. Fikir ver. Şir durur. Oxuyur hamısını. Ayət-i kürsüydü və s. başqa surələr. Sönüb deyir, Rəbbin məni sənin üçün yem göndəribsə ye. Yox, mənim yem göndərmirsə çıx get. Şir başına aşağı çıxıb gedir. İnsanda bax da. Və sonra baxır ki, bir tərəfdə işıqlar yanır, bir tərəfdə yox. Çağırır ki, sərkərdəni işıq yanan tərəfə dəymə sabah müharibədə. Bu yanmayan tərəfə gecə namazına qalxmayanları, oranın mühafizəsini gücləndir. Onlar hamısı zəifdir. Ola bilər onların içində döyüşən var, dəhşət. Amma nədir? Təqva baxımından gecə namazına qalxmasa demək zəifdir. Və o tərəfdə bəli zəif olur. Döyüş vaxtı zəif olur. O tərəfdən kafirlər nədir? Çox hücum eləyirlər. Yəni məsələ nədən gedir? Ayət-i kürsinin nə qədər əzəmətli olmağına. Oxudu, gəldi, heç nə. Heç bir şey qorxu yoxdur. Ona görə nədir? Bax, belə ayələrdən imanla, ixlasla istifadə edib döyüşləri qələbə qazananlar olubdur. Yəni ki, Allah hayyul qayyumdur. Bizi idarə edən Rəbbimdir. Bizi idarə edən Rəbbimdir. Bunu anlamaq lazım. Qayyum.
İşlərimi bütün hamımızı idarə edib işlərimizi yoluna qoyan qayyumdur. Mən kiməm ki, döyüşdə nəsə eləyim, səbəbkaram. Onu anlayıb nədir? Addım atırdılar. Buna görə ayət kürsi İbn Abbas radiyallahu anh deyir, Quranda ən əzəmətli ayələrdən biridir. Və sonra gətirir ki, Mən zəlləzi yəşfə' indəhu illə biiznih. Deyir, məsələn, kim? Burada yəni şərt gətirir. Kim? Və mən dedikdə kim? Hamıya daxildir. Mömin, muhsin, muqsid, təqvalı, hər kəs, hətta peyğəmbərlərə belə. Təfsir olaraq deyirəm. Kim? Onun izni olmadan şəfa verə bilər onun yanında. İndəhu. Onun yanında. Şəfa verə bilər. Heç kəs. Heç kəs. Biri deyir, əlinin arxasınca gedəcək, biri şəfa ilə cənnətə salacaq. Və s. var. Biri Cəlaləddin Ruminin, biri nə bilim Ceylaninin. Bunlar hamısı batil fikirdir. Və buradan da rəddiyədir, bəziləri şəfaət istəyir hardan, nətər bizə şeylər olmaz. Allah Subhanə və də kim edə bilər onun yanında, onun izni olmadan? Heç kəs. Demək, şəfa şərtlərə bölünür. Allah Subhanə və Teala şəfa edəndən, şəfa olunandan da nə olmalıdır? Razı olmalıdır. Xomeynidən razı olacaq. Kafir olaraq dünyasını dəyişib. Və s. və başqa. Və ona görə də şəfanın da nədir? Qaydaları var. Ona görə bu ayə hər şey əhatə edir. Hər şey. Ona görə İbn Teymiyyə rahimehullah bunu gətirdi. Ya'lem ma beyne eydihim və ma xalfəhum. Bax, ya'lem ma beyne eydihim lüğətcə mənası önündə və arxada deməkdir. Lüğəti mənası önündə və arxa deməkdir. Lakin şəri mənasında o deyil. Allah Subhanahu və Teala qullarının keçmişini və gələcəyini və ya gələcəyini və keçmişini bilir. Gələcəyini və zahirən baxsan orada nədir? Beynə idi. Ön və arxa. Amma burada nə baş verir? Bələğa. Bələğat. Yəni ki, Allah Subhanahu və Teala'nın muradına görə başa düşmək. Və görə kimsə desə ki, Qur'anı, burada nəyə dəlillər var? Tərcüməsi xatadır. Mənaca tərcümə. %100 tərcümə eləyə bilməzsən. Və ya'lamu beynə eydihim. Beynə eydihim. Və mə xəlfəhum. Beynə eydihim. Önü və arxa. Ya'lamu mə beynə eydihim və mə xəlfəhum. Önü və arxa. Baxarsan ki, önündə yəqin nəsə olacaq. Allah Subhanahu biri arxada. Amma söhbət nədən? Keçmiş və gələcək və ya gələcəyin və keçmişini bilir. Və la yuhituna bi şey'in min ilmihi illa bima şa. Burada qəsd olunan, yəni Allah Subhanahu və Taala'nın elmindən onun istədiyi qədər kimsə istifadə edə bilər. İstədiyindən başqa kimsə artıq nədə istifadə edə bilməz. Kimsə deyə bilər ki, buna vergi verilibdir, səmadan nə gəlir, vəhy gəlir, bunlar hamısı batildir. Kim ona etiqad eləyirsə kafirdir. Çünki vəhy bitdi. Və bu da onlara nədir? Rəddiyədir, dəlildir. Və sonra gətirir ki, vəsiyə kursiyus səmavat vəl ard. Onun kürsüsü yer və göylərdən nədir? Vəsiə, böyükdür. Yəni bu kürsü haqqında da danışmağa ehtiyac yoxdur. Tövhiddə keçmişik. Kürsü dəhşətdir. Bir dənə fikir ver, kürsü dəhşətdir. Adı da əzəmətlidir. Hətta bilirsiniz də bunu arşa nisbət eləmirik. Arşa nisbət eləmirik. Arşdan sonra yerdə göydə nə varsa, İbn Abbasın hədisinə uyğun olaraq radiyallahu, nə varsa, onların arasında nə varsa səhriyə atılan bir halqa kimidir onun yanında. Hə? Bu belədir də. Hətta sən fikirlər ki, Rəbbin nə qoyduğu yerdir. Rəbbin nəyinin qoyduğu yerdir, hədisdə, kursi. Tamam, bir dənə dərk eləyə bilərsən, eləyə bilməzsən. Rəbbin əzəmətini, nə qədər əzəmətli olduğunu dərk eləyə bilərsən, eləyə bilməzsən. Fikir ver, o boyda, nədən, yəni dəhşət təsəvvür eləyə bilmirsən bunu. Rəbbin nəyə qoyduğu yerdir o.
Və sonra gətirir ki, fikir ver. Sonra gətirir ki, ayənin sonunda və la yaudu hifsuhuma və huvel aliyyul azim. Bunları yəni qoruyub saxlamaq Allah üçün nədir? Çətin bir şeydir. Yəni bunlar heç nədir Rəbbinin yanında. Yəni əzəmətidir. Yaratdıqlarının yanında bunlar heç nədir. Rəbbin nələr yaradı? Belə arş haqqında danışsaq dəhşət. Yəni yer, göy, bunlar nədir? Gətirir ki, ona ağır gəlməz. Yauduhu. Ona nədir? Allah subhanahu qayıdır damir kimə? Allah subhanahu və teala'ya ki, yauduhu və la yauduhu, yəni ona çətincə hifzuhumə, onu qorumaq. O ikisini, onları qorumaq Rəbbinə nədir? Ağır gəlməz. Belə təfsiri var. O aliyyul azim. Əzəmətlidir və ucadır. Yəni bu gördükləri məxluqlar var. Dəhşət danışırsan. Kürsi, yer, göy, arada məsafə 500 il, arş. Yəni onları qorumaq Rəbbinin yanına, Rəbbinə ağır bir şey deyil. Bax sonra nə deyir? Bax sonra bax. Və huve aliyyul azim. O uca və əzəmətlidir. Yəni onlar heç nədir, onlara ibadət olunmur. Uca və əzəmətə ibadət olunur. Çünki onların xaliqi odur. O xalləqdir, daimi yaradandır. Bax budur İbn Teymiyyə rahimehullah gətirir və əqidəni bildirməsi ki, ayə və Allahı ən gözəl vəsf edən ayələrdən də biri də budur. Ayəti Kürsi. Sonra gətirir ki, və mə vasəfə bihi nəfsəhu fi ə'zəmə ayə fi kitabillah. Allah subhanahu və teala ən əzəmətli ayələrindən biri, o kitabda olan ayələrindən birində özü neynədir? Vəsf etdi. Və həzil ayəti tüsəmmə ayəti Kürsi. Bu ayəti Kürsi adlanır. Kürsi ayəsi. Niyə ayəti Kürsi adlanır? Həm adı gezir orada. Elə deyilmi? Keçir adı Kürsi. Və həmçində ən böyük nədir? Rəbbinin qədəmi ayaqlarının qoyduğu yerdir. Və dəlilu alə dəlikə əndə Nəbi sallallahu əleyhi və səlləm Ubey bin Kəb. Onda dəlildir ki, Allah Rasulü sallallahu əleyhi və səlləm Ubey bin Kəbdən soruşur ki, qalə yu ayətin fi kitabillah əzam. Deyir, ey Ubey, Allahın kitabında ən əzəmətli ayə hansıdır? Fəqal ləhu, deyir ki, Allahu la ilahə illə huvəl hayyul qayyum. Əl-ayə bu ayəni gətirir ki, yəni bu ayət kürsidir. Fətarabə alə sadrih, belə sinəsinə vurur. Və qalə liyənhik ilmə yə əbə mundir. Yəni, ənə nəbi sən əqraq bə hədə əzəm ayət fi kitabilə və ənə dəlil alə ilmi əməvi fi kitabillə. Yəni, deyir ki, çatdı artıq, sinəsinə vurur və elmdə deyir, sən deyir, yəni haqq dedi, yəni çatdı. Uzağa get, haqladın, bu mənalara verir və bundan sonra həqiqətən də böyük elm əhlindən olur. Həmən sahabə böyük elm əhlindən olur. Və hədəl hadisi dəlil alə ənəl Qur'an yetefadal kəmə dəllə alə aydan hadisi surətil İxlas və hədə mevdu yəcib fi təfsil fəinnənə nəqulə əmmə bi'itibari mütəkəllim bihi fəinnəhu la yetefadal ləənnə mütəkəllim bihi vahid və huvə azza və cəllə və əmmə bi'itibari mədrulihi və mevdu'atihi fəinnə yetefadal surətil İxlas əlləti fiyhə thənə alə Allah بما تضمنه من أسماء وصفات ليست كسورة المسد التي فيها بيان حال أبي لهب من حيث موضوع. Ona görə Allah Subhanahu və Taala'nın kitabında ayələr nədir? Bir-birlərindən nədir? Fəzilətli dedikdə bir-birlərindən üstün ola bilir. Yətəfadal dedikdə bir-birlərindən lütfü baxımından, fəzilət baxımından fərqli. Hə, tamam deyir. Məsələn deyir, ayət-ü kürsüdür, ixlasdır. Bunlar deyir, insana təsir edən bir şeylərdir. Allah Subhanahu vəsf edir. Məsəd elə deyil axı. Məsəddən oxuyub adama əsəb gəlir. İman artıq şey deyir ki, o Əbu Ləhəbdən danışır. Fikir versən, yəni. Məsələn, qıssadan danışırsan. Qıssada baxırsan ki, qıssalar. Amma iman artırıcı, təsir edici, Allah Subhanahu danışan ayələr nədir? Fərqlidir. Ona görə buna yətəfədal deyirlər. Bir-birlərin lütf baxımından, fəzilət baxımından tamamlanması. Kəzəlikə yətəfədal fi haythu tə'thiri vəl quvvə fi uslub. Və bu uslublara nisbətdə təsirləri və qüvvələri də nədir? Fərqlidir. Bir var, Məsəd surəsini oxuysan, cin belə deyək də olanda. Bir də var ki, İxlas Fələq Nas oxuysan. Hə? Bir də var, ayət-i kürsünü oxuysan. Hansı təsir edir? Bir var, qıssadan danışırsan, hansısa bir peyğəmbərin qıssasından.
Məsələn, Kəhf surəsindəki qıssadan. Bir də var ki, məsələn, oxuyursan Bəqara surəsi və ya da Saffat surəsini. Dağıdıcı, yandırıcı Saffat surəsi, iblisi. Yəni, bilsiniz, fərqə baxsınız, yəni ona ümumiyyətlə Quran şəfadır. Amma xas ayələr var ki, o nədir? Təsir edicidir. Sirkəliyir. Və bunlar nədir? Fərqlidir. Və şeyx burada bunu bildirmək istəyir. Lakin fiyhə rid'a qaviyyə lil-qalbi və ma'udə. Yəni deyir ki, mövzələrdə və həmçinindir qəlbə bu cür şeylər nə eləyir? Mane olaraq qarşısını alır. Bu nə deməkdir? Yəni ki, hücum olunan hər bir şeyin qarşısını ala bilir. Şeytanın hücumu, vəsvəsələrin hücumu, məsələn, bu şeylərin bəzi ayələr var ki, qarşısını neyinir? Alır. Məsələn, hədisdə nə gəlibdir? Yatmamışdan öncə nə oxuysan? Niyə? Şeytan kərnə Toxunmasın. Sonra nə oxuyursan? İxlas qədəsməz. Əməl rasuludur. Niyə Kəvsər oxuyursan? Aydındır məsələ? Yəni, belə, niyə Peyğəmbər s.ə.v bunları deyir? Demək, təsir edici hədislərdir, təsir edici ayələrdir. Daha doğrusu surələrdir, ayələr. Aydın oldu mu yəni? Və ona görə şeyx gətirir ki, bunlar bu məsələdə fərqlidir. Sonra gətirir, hədihi ayə mavduuha səhl və bə'th fiyhə fi muamelət təcri beynən nəs. وليس فيها ذلك التأثير الذي يؤثره على قوله تعالى كل نفس ذائقة الموت وإنما توفون أجوركم يوم القيامة فمن زهزح عن النار فأدخل الجنة فقد فاز وما الحياة الدنيا إلا متاع الغرور. Məsələn deyir, bəzi ayələr var ki, nədir? Təsirlidir. Məsələn, baxsan, əvvələ baxsan deyir, şeyx gətirir. Ya yuhəllədinə əmə idə tədəyyəntum bideynin ilə əcəlin müsəmmə fəktubuhu. Eydə iman gətirənlər, hansı ki, deyin, borc verdikdə neyiniyin, onu yazın. Elə mi? Yazın. Yəni, burada təsir edici var. Amma bax, kullu nəfsin zəiqatul mavd. Hər bir nəfs ölümü dadacaqdır. Bax, hər bir nəfs ölümü dadacaqdır. Ayənin arxasınca nə gəlir? Və innəmə tuvaffavna ucurakum yevməl qiyamə. Qiyamət günü onların əcirlərinin hamısı nədir? Allah Subhanahu tərəfindən veriləcək. Tam şəkildə veriləcəkdir. Fəmən zuhzi aninlər. Kim cəhənnəmdən qurtulacaqsa. Qurtulub çəkinəcək. Zuhzihə, yəni oradan qurtulacaq. Aninlər. Və udxiləl cənnətə. Və deyir, o deyir, cənnətə ki, daxil olacaq. Fəqat fəz. Artıq uğur qazananlardan olacaq. Fəzə yəfuz, fəvzun. Uğur qazanmaq. Bax, hər kəs ölüm dadacaq. Kimin əcri varsa Allah Subhanahu onu tam verəcək. Cəhənnəmdən qurtaracaq və qurtaran şəxs olacaq, ən uğur qazanan şəxs olacaqdır. Fikirləşsənə, mən bunu neyiniyim, əməl edeyim, əlimdən gələn eləyim ki, bunu qazanan. Təsir eləyir? Təsir eləyir. Və məl həyatü dünya illə mətəul qurur. Dünya qurur nədir? Aldatmaq. Dünya aldadıcı həyatdan başqa bir şey deyil. Artıq bax, səni dünyadan çəkindirdi. Yönəltdi nəyə? Axirətə. Bax, hər bir savabın veriləcək. İnsan var, düşün, görürsən, savabın veriləcək və yaxud nətər. Aha, Allah Subhanahu vəd verdi, savab veriləcək. Savab verildi, nədən qutardın? Cəhənnəmdən. Cəhənnəmdən qutardın nəyə? Cənnətə. Nəyi qurtarmalısan ki, nəyi tərk etməlisən ki, onları qazanasan? Axırda deyir, وَمَا الْحَيَاتُ الدُّنْيَا إِلَّا مَتَاعُ الْغُرُورِ. Dünya həyatı aldadıcı, ləzzətdən başqa bir şey deyil. Və yaxud ki, dünya həyatı yalnız aldadıcı bir şeydir. Çatdı mı? وَهَذِي تَحْمِلُ مَعَانِ عَظِيمًا. Bu deyir, ən əzəmətli mənanı daşıyır. Ən əzəmətli mənanı daşıyır. Təsir edici ayələrdən biri də budur, ha, İmran surəsində. 185 olmaz, səhv eləmirəmsə, hə, 185. Təsir edici amillərdən biridir, ayələrdən biridir. Fəhiyyə zəcr və mə'udətə və tərğib və tərhib və leyzət ki ayəti dini, məsələn, mə'deyn. Mə'annə ayəti deyni ətulu minhə. Deyir ki, bax, bir dənə ayədir, gör necə təsir elədi.
Bir dənə ayədir. 2 sətirdən ibarət. Deyib baxmayaraqdır deyin ayəsi. Deyin hansı ayə idi? Deyin. Borc ayəsi. Əhsən. Baxmayaraq borc ayəsindəndir balacadır. 2 sətirdir. Amma o bir səhifədir. Amma təsirinə bax. Bir dənə ayədə 5 dənə şey cəm oldu. Dünyadan tərk, cənnət, cəhənnəm, əcirlərin tam verilməsi. Sonra da nə gətirir? Əvvəlcə də nə? Əhsən, ölümün xatırlanması. İnsan həyatında baş verən əsaslardan biri. Sonra müəllif rahiməhullah gətirir. Allahu la ilahə illəhu. Allah ondan başqa ibadətə layiq haqq məbud yoxdur. İndi başlayır təfsirə. Bu sadəcə ayət kürsüsünə nə idi? Müqəddimə idi, giriş idi. Bu qalsın burada. Onda gələn dərs keçərik. Allah Subhanahu bizə faydalanlardan etsin. Subhanakallahumma və hamdik. Əşhədu en la ilahe illə əntə əstəğfiruka və etûbü ileyk.